Həkim, nə oldu? Əməliyyat necə keçdi? Əməliyyat gözlədiyimizdən biraz çətin keçdi. Hazırda vəziyyəti ağır olaraq qalır. Buna görə də reanimasiyada qalacaq səhərə qədər. Təzyiqini istədiyimiz səviyyəyə sala bilməmişik. Buna görə də risk davam edir. Bu gecə çox vacibdir. Daimi nəzarətdə olacaq. Yaxşı, indi bəs necə olacaq? Təəssüf ki, Xəbər xanımın həyati təhlükəsi hələ də aradan qalxmayıb. Bu gecə bizim üçün çox vacibdir. Sabah da vəziyyətinə baxacağıq. Əgər vəziyyəti stabil olarsa palataya köçürəcəyik. Allah şəfa versin. Ömer. Ata, gəl otur. Gəl. Cəngil Tuğrul, ən yaxşısı palataya aparaq Cahangir müəllimi. Orada biraz necələr, burada yorğun olacaq. Hə, dur ata. Gəl, palataya.